15 qayda fiziki hərəkət texnikaları göstərəcəm. Birinci hərəkət. Bu hərəkət 30 saniyədən ibarətdir. İkinci hərəkət. Bu hərəkət 12 saniyədən ibarətdir. Üçüncü hərəkət. Bu hərəkət 15 saniyədən ibarətdir. Dördüncü hərəkət. Bu hərəkət 30 saniyədən ibarətdir. 5-ci hərəkət. Bu hərəkət 16 saniyədən ibarətdir. 2 hərəkət 1 saniyədə. 6-cı hərəkət. Bu hərəkət 15 saniyədən ibarətdir. 7-ci hərəkət. Bu hərəkət 10 saniyədən ibarətdir. 8-ci hərəkət. Bu hərəkətdə 20 saniyə müddətində qalmaq lazımdır. 15 hərəkətin 8 hərəkətdən ibarət birinci hissəsi bitdi. 2 dəqiqə fasilə.